Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi səhnədən Səngərə layihəsinin növbəti buraxılışı təqdim edib. Bu dəfəki buraxılış Gəncə Dövlət Tarix Mədəniyyət Qoruğunun Nizami filialının bələdçisi Şəhid Hikmət Məmmədova həsr olunub. Bildirilir ki, 44 günlük vətən müharibəsinə könüllü yollanan Hikmətin iki niskili vardı. Düşmən işğalı altında qalan torpaqlarımız və bir neçə il öncə ağır xəstəlikdən dünyasını dəyişən anası. Qısa müddətdə çalışdığım mədəniyyət idarəsinin kollektivinin sevimlisinə çevrilən Hikmət Məmmədovun iş yoldaşları, qəhrəman övladı ilə artıq yuxularında görüşən atası, eləcə də igid qardaşının vəfatından sonra uzun müddət xəstə yatağına düşən Nemət, şəhidlə bağlı ən kövrək xatirələrini bölüşüblər.